Elə Avropa oldu. elə indilədi. Avropa məktəbi təzdən bərpa olunur bu ildən İlqar Məmmədov üçün. İldə təxminən hər halda rahat bir 200 min avroluq büdcəsi olacaq. Bəli. Bəli, o qrant. Öz O aramız qrant. Gülday Xan da o məktəbin lektorudur da. Mən o məktəbin lektor olmuşam, mən oradan pul almamışam axı Qəlmət bəy. Mən lektor olmuşam. Mən Orada demədim idarəyə. onu, Rafiq bəy dedi. Mən demişəm onu. Üzr istəyirəm, lektor olmamışam Rafiq bəy. Mən orada idarə heyətinin üzvü olmuşam. İctimai əsaslarla. İctimai əsaslarla. Bir daha ağır cinayətdir. Niyə? Mən heç olmasa lektor demişdim. İndi bu İlqar deyirəm İlqar Məmməd İlqar Məmməd Vəli Kərimli 3-5 min oradan pul versə, hökumət xəbərçisi İlqarın vəziyyəti necə olar? Açıq Azərbaycan kanalında bu vaxta qədər olmayan bir tirajdır. 1300 baxış var. Elə olar elədilər də onu ki, bu da başqa variant yoxdur. Yox. O vaxta qədər də ən yüksək, o vaxta qədər də ən yüksək tiraj Seymurun müsahibəsi olub 636. Seymur dünən danışırdı. Təzə də aparıcı gətiriblər ora. Bəkir adında. Kimindir o Azərbaycanın səsi? Zöhrab yoxdur, Zöhrab İsmail. Zöhrab İsmail. Realın üzvü, realdan ötürən çox yaxasını cıranlardan. Zəhləm gedir o tərbiyəsizdən. O qədər tərbiyəsiz gədədir ki, o qədər alçaq aldamdır ki, Zöhrab İsmail. Çox iyi, çox iyi. O da mənim günahımdır, o da. O da mənim günahlarımdandır. Onu vaxtilə mən onu sürüyüb gətirmişəm azadlığa filana, belə. Azadlıqda işləyirdi xeyli. Namizəd bəy salam. Nə tərsiz? Gəlməz bəy, sizin də günahlarınız kəlan deyə deyim sizə. Tək o deyə bəyə. Ay millət, mübahisə eləməyin. Elə sizə qalsa Əli Kərimli günah üçün də itib batır. Asim Mollazadə, Qudrət Həsənqulüyev. Fazıl Mustafa, Qudrət Qalıyıcan danışmaq olmasın. Razi Nurullayev, Razi Nurullayev. Mən bu söhbəti tərk edirəm, sağ olun. Sən də buradasan. Tərk edirəm mən bu söhbəti, çünki mən müdürümə qarşı... Ümumiyyətlə, sən çalış ciddi söhbətlər olan yerdə görür. Bura bax, bura bax. Sən özü yaxşı aparmırsan. Mən nəyə etiraz edirəm? Sən mənlə eyni mövqədən çıxış eləməyə əvəzinə yaramazsan. Qardaş, mən buradakı, burada adamlar var, burada iştirak edən adamlar. Mən onların mövqeyin, real adamlar yəni, real, o var, ortalıq olan adamlar görür. Onların mövqeyin 5-50 dəstəkləyirəm. Sabah bunlar olmasın, başqaları olsun, onu dəstəkləyəcəm. Abırsız, pragmatik mövqeydir, ondan başqa bir şey deyil.